Bir yerdə yatmaq, yoxsa ayrı? Ailənin bütün üzvləri üçün rahatlıq. Bu nəzərə alınmalı olan ən vacib məqamdır. Bu mövzuda öz fikrinizi formalaşdırmaq üçün sizə James McKennin Uşaqlarla Birlikdə Yatmaq kitabını oxumağı çox tövsiyə edirəm. Bu kiçik bir kitabdır. 1-2 günə oxuyub bitirəcəksiniz. Əsas məsələ birgə yatmaq uşağın təhlükəsizliyi üçün uyğun olmalıdır. Ən yaxşı variant uşaq çarpayısını valideyn çarpayısına bitişik qoymaq və bir tərəfini çıxarmaqdır. Beləliklə, uşaq doğulduğu andan öz yuxu yerinə sahib olacaq və eyni zamanda birgə yatmağın bütün üstünlükləri qalacaq. Ana körpəni ayağa qalxmadan əmizdirə biləcək və əmizdirdikdən sonra onu yenidən çarpayısına qoya biləcək. Diqqət edin ki, sizin çarpayınızla uşaq çarpayısı arasında boşluq olmasın. O, tam sıf şəkildə bitişik olmalı və tərpənməz qalmalıdır. Əgər siz bir çarpayıda birgə yatmağı seçirsinizsə, körpənin də öz yeri olmalıdır və orada tekstil və yastıq olmamalıdır. Nəzərə alın ki, körpə ana və ata arasında yatmamalıdır. Yalnız ana ilə divar və ya çarpayının kənarı arasında yatmalıdır. Bir daha təkrar edirəm, əsas odur ki, siz yaxşı dincələsiniz. Əgər körpə ayrı çarpayda olanda daha yaxşı yatasınızsa, deməli belə də olmalıdır. Yeganə odur ki, əmizdirmək üçün qalxmalı olacaqsınız. Ona görə də, əgər gecə bir neçə dəfə qalxmaq sizin üçün çətin olacaqsa, qoşma çarpayı variantını nəzərdən keçirin. Birgə yatmaq və ya ayrı yatmaq, bu yalnız sizin seçiminizdir. Amma əgər birgə yatmaq qərarına gəlmisinizsə, unutmayın ki, bu uşaq üçün təhlükəsiz şəkildə təşkil olunmalıdır.